Ölkəmizdə otelçilik yeni inkişaf mərhələsindədir. Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə Milli Ulduz təsnifatından keçmiş otellərə ulduz dərəcəsinin verilməsi və Milli Rezervasiya Platformasının təqdimatı tədbirində Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev belə deyib. Qeyd edib ki, turizmin əsas dayaq istiqamətlərindən biri kimi otelçiliyin inkişafı bütövlükdə sənaye üçün olduqca vacib amildir. Azərbaycanda Milli Ulduz təsnifatı əsasında 200-dən çox otelə ulduz nəticələri təyin edilib. Onların arasında 4, 3, 2 və 1 ulduzlu otellər mövcuddur. Proses boyu çoxsaylı uyğunsuzluqlar səbəbiylə təkrar audita qalan və yaxud təsnifata yenidən müraciət etməli olan otellər də az olmayıb. Bir çoxları qüsurları düzəldərək təsnifatdan keçsə də, hələ də ulduz təsnifatının tələblərinə cavab verməyən otellər mövcuddur. 40-a yaxın otelə uyğunsuzluqları aradan qaldırmaq üçün müəyyən vaxt verilib və yenidən audit olunacaq. Fuad Nağıyev qeyd edib ki, qarşıda duran əsas hədəf COP29 kimi beynəlxalq tədbirin ən yüksək səviyyədə təşkil edilməsində otelçilik sənayesinin rolunun gücləndirilməsidir. COP29 çərçivəsində gələcək ziyarətçilərin mərkəzləşdirilmiş şəkildə yerləşdirilməsi üçün rəsmi vaid onlayn rezervasiya platforması üzrə otellər və digər yerləşmə vasitələri təqdim olunur. Turizm sənayesi, o cümlədən otelçilik sənayesi tədbirə tam hazırdır. Ümid edirik ki, İddia etdikləri ulduz dərəcəsini ala bilməyən otellər də tezliklə ulduz təsnifatını uğurla başa vuran otellərin sırasına qoşula biləcəklər.